Salam hörmətli tamaşaçılar. Dünyaya baxış proqramının həftə sonu buraxışında sizləri xoş gördük. Amerikanın Səsin televiziya studiyasında mən Anay Fərəcovam. Uroloqlar razılaşır ki, prostat xərçəng xəstəliyinin tapılmasında istifadə olunan PCA adlanan analiz çox vaxt etibarsızdır. Lakin bu analiz geniş istifadə olunaraq qalır, çünki hələlik başqa çıxış yolu yoxdur. Britaniya alimlərinin bir dediyinə görə, tezliklə bu metod iyiləyərək xərçəngin olub-olmamasını tapan təlimdən keçmiş itlərlə əvəz olunacaq. Prostat xərçəngi 60 yaşlı insanlar arasında ən çox yayılan xəstəliklərdən biridir. Beynəlxalq Xərçəng Araşdırma Fondunun bildirdiyinə görə, 2012-ci ildə 1 milyondan çox insana bu diaqnoz qoyulub. Müayinə erkən aparılarsa bu növ xərçəngin qarşısı alınmış olar. Buna görə də həkimlər sidikdə aşkar edilən prostat xüsusi antigen adlanan və ya PCA analizi kişilərə tövsiyə edirlər. Lakin analiz çox vaxt düzgün diaqnoz qoymur və ya diaqnoz qoyulan xərçəng yavaş inkişaf etdiyi üçün onun müalicəsinə ehtiyac hiss olunmur. İnsanların ən yaxın dostunun köməyi ilə prostat xərçəngi tezliklə daha dəqiq müəyyən olunacaq. İtlərin çox güclü iyi hiss etmə orqanı var. 300 milyon sensor reseptora malikdirlər. İnsanlarda isə bu 5 milyondur. Beləliklə, onlar iyi hiss etmədə çox-çox həssasdırlar. Prostat xərçəng hüceyrələri ikiyə ayrılır. Onlar itlərin iyiləyə biləcəyi xüsusi təbii maddə ifraz edir. Britaniyada yerləşən Milton Keynes Universitetinin xəstəxanasında aparılan ilkin sınaq nəticəsində itlər xəstəliyi tapmaqda 93% müvəffəqiyyət əldə ediblər. Dəqiqliklə yanaşı, itlərin köməyi ilə xəstəliyi müəyyən etmək həm tez, həm də laboratoriyadan daha ucuz başa gəlir. Bu itlər bir gün içərisində yüzlərlə nümunəni nəzərdən keçirə bilərlər. Bu onlar üçün çox asandır. Onlar bu işi sevirlər. Onlar üçün xərçəngi tapmaq ovlama oyunudur. İti oturtmaq, hürməyi öyrətmək və ya xərçəng hüceyrəsi olan nümunəni tapmaq 6 ay vaxt tələb edir. Tədqiqatçılar deyir ki, əgər itlərin prostat xərçəngini tapmaqda etibarlı detektor olduqları təsdiq olunarsa, onlara digər xəstəlikləri iyiləyib tapmaq üçün təlim keçirilməyə çalışılacaq. Lakin onlar qəbul edirlər ki, hər həkimin ofisində itin saxlanması əlverişli hesab edilmir. Nəticə olaraq, biz itlərin təmin etdiyi məlumatdan yararlanaraq elektronik burun inkişaf etdirməyə ümid edirik. Belə bir texnologiyanın inkişaf etdirilməsi üçün uzun müddət lazım olacaq. Çünki hazırda olan elektronik iyiləmə cihazları itlərin iyi hiss etmələrindən çox geri qalır. Birinci Dünya Müharibəsindən bəri alimlər partlayışların əsgərlərin beyninə necə təsir göstərdiyini anlamağa çalışır. Kontuziya kimi tanınan fenomen hələ də tamamilə anlaşılmamış olaraq qalır. Lakin John Hopkins Universitetinin tədqiqatçıları bu yaxınlarda bəzi yeni kəşflər ediblər. Güclü partlayışdan xilas olan veteranlarda psixoloji yaraların simptomları aşkar edilir. Bunlara ruh düşkünlüyü, zorakılıq, fikri cəmləşdirməkdə çətinlik və ya depressiya hallarını aid etmək olar. Nəqliyyat qəzaları və ya həddən artıq narkotik qəbul etmək nəticəsində ölən insanların beynində də fiziki zədənin olduğu aşkar edilib. Lakin John Hopkins Universitetinin tədqiqatçıları deyir ki, digər səbəblərə görə həlak olan veteranların beyninin yaxından öyrənilməsi nəticəsində beynin ön hissəsində qırılmış və ya şişmiş sinir liflərinin cəmləşdiyini görmək mümkündür. Bu çox əhəmiyyətlidir, çünki bu beynin mərkəzidir. İcra edici funksiyalar buradan idarə olunur. Bu funksiyalar sizə həyatınızı tənzim etmək, əvvəlcədən nə isə planlaşdırmaq, dərk etmək və abstrakt düşünməyə kömək edir. Araşdırmaya başçılıq edən patologiya və nevrologiya professoru Koliatos deyir ki, bu zədələrin xüsusi bal pətəyinə oxşar modeli və onların qan damarlarına yaxın toplanması göstərir ki, güclü partlayış nəticəsində əsgərlərin sinə nahiyəsində qan sıxılır və beynə doğru hərəkət edir. Çünki burada həddən artıq böyük təzyiq dalğası var. Beyin bunun nəticəsində şişir. Bu baş verəndə kəllə daxilində bəzi sabit elementləri itir. Koliatos deyir ki, əgər burada həmin zədələr nevroloji xarakter daşıyırsa, həkimlər travmadan sonraki stresdən əziyyət çəkən veteranlara fərqli dərmanlar tövsiyə edə bilər.
Hərbi ekspertlər isə əskərlərin sinəsini qorumaq üçün tədbirlər görə bilərlər. Dünyaya Baxış proqramının həftə sonu buraxışında bu qədər. Mən Anay Fərəcov, Amerikanın Səsin televiziya studiyasından sizinlə sağollaşıram. Gələn görüşədək.